Muğanlı, İsmayıllı, Qəbələ avtomobil yolunun yeniden qurulması layihəsinə uyğun olarak bir tunel, biri asma körpü olmaqla 8 büyük ve 5 küçük körpünün inşası işlərinə artıq başlanır. Muğanlı, İsmayıllı, Qəbələ yolu yeniden qurma nəticəsində 9,7 km qısalaraq 76,8 km təşkil edəcək. Yol Ağsuçay üzərindəki körpüdən sonra qarşılaşılan Hündür dağdan uzunluğu 865 metr olan tunellə keçəcək. Baskal kəndi yaxınlığında trassanı düzləndirmə hesabına isə yol 2,2 km qısalır. Layihənin icrası sözgedən avtomobil yolunda hərəkət şiddəti, yolun yük götürmə qabiliyyətini yaxşılaşdıracaq, yol nəqliyyat hadisələrini, səyahət müddətini və nəqliyyat xərclərini azaldacaq, iqtisadi artımın sürətləndirilməsinə və qonşu ölkələrlə ticarət münasibətlərinin inkişafına təkan verəcək, həmçinin sürücülər və yerli əhali üçün yol hərəkətinin təhlükəsizliyini təmin edəcək, yolun keçdiyi ərazilərdə iqtisadi potensial daha da genişlənəcək və təbii ki, bu kontekstdə regionda kənd təsərrüfatı və turizm daha da inkişaf edəcək. Trassanın həm relief, həm də geoloji və hidrogeoloji cəhətdən ən mürəkkəb. Sürüşmələrə məruz qalan hissəsi ilk 14 hissəsidir ki, burada sürüşməyə qarşı tədbirlər olaraq sıva istinad divarlarının, drenaj sistemlərinin tikintisi və s. mühəndisi tədbirlər nəzərdə tutulur. Qurğular qüvvədə olan normativ yüklərə görə 9 bal seismikliyi nəzərə alınmaqla hesablanıb.